Azərbaycanda yaşayan cinayətkarlar qoruyurlar. Verilmirsə deməli məhkəmə qanunları qorumur və biz vətəndaşların hüquqlarını qorumur, cinayətkarları qoruyurlar və cinayətkarlara şərait yaradırlar ki, bizim kimi sadə insanlar əzsinlər, öldürsünlər və yaşamağa qoymasınlar bu ölkədə. Yeganə yol bəraət verməkdir. İkinci yol yoxdur. İkinci yol əgər varsa, əgər olacaqsa, deməli ki, bunlar paqonlarına güvənib, qanunsuz qərar qəbul edirlər və cinayətkarları qoruyurlar. Azərbaycanda olan cinayətkarları, hansı ki o cinayətkarlar uşaq öldürürlər, az yaşlı uşaq öldürürlər və digər bədbəxtlərini də boynuna qoyurlar və heç kim onu tuta bilmir. Yəni biz belə ölkədə yaşayırıq. Hakim əgər ədalətsiz qərar verəcəksə, bu məsuliyyətin axırına kimi axırında durmalıdır. Çünki qanunlar birbaşa onu ifşa eləyəcək və inanıram, apellyasiya məhkəməsində, ali məhkəmədə ifşa olunacaq. Biz ümid edirik ki, bu günlər hakim ədalətli qərar verəcək. Əgər verilməsə, bir mənalı şəkildə o halda verilməyəcək ki, cinayətkarı qoruyur. Bu hakim cinayətkarı qoruyur. Buna görə məsələyəcək. Ölənə qədər də arxasında olacaq. Bir kənd cəmat olaraq. 95-96 yaşlı kişiyi qarantin altında həyatında nə qədər saxlamalıyam? Bir bırakmaları elinden ay Allah'ım. Ay kızı ten kızımı niye süper demedim. Ay ölümden razı kalan. Ben istemiyorum. Ne kadar benim hayatıma baskın olacak kimler elindense. Kimleri elinden karı öldüreceğim ben. Ben bugün özümü gülleledip gideceğim buradan. Ben bugün özümü gülleledip gideceğim buradan. Böyle çıkıyor Azerbaycan'da. Haradaydın diye kadar bu ikisinde biz bu devlet kanalını biz görmedik. Bir günü bu devlet kanalı buradaydı. Ne esasen etsin burada? Niye gelin? Ne işe gelin? Millet anlatmana gelin. Halk anlatmana gelin. Ne kadar anlatsalar da halk da millet de bilir ki burada ilkinin zerre kadar günahı yoktur. Zerre kadar, nökte kadar yoktur günahı. Yani devlet de Azerbaycan halkının devleti. İstenilen Azerbaycan vatandaşı içeri girmeye hakkı var ve mahkemede iştirak etmeye hakkı var ve öz gözlerinin her şeyi görmeye hakkı var. Burada neyi gizlediler? Neyi koruyorlar? Ne məqsəd daşıyır? Ne məqsəd daşıyır? Əgər hər şey ədalətlidirsə, nə məqsəd var? Pandemiya açıq məhkəmədə dəyişir durmalıdır. Niyə insanları içəri buraxmamalıdır? Biz gözləyirik. Biz ayaqsa duracağıq. Hamı məhkəməyə girəcək. Açıq olmalıdır məhkəmə. Hökm vaxtı keçən dəfə və bugün qapıda indiyə qədər heç gözləntü yox idi. Hamı sərbəst girirdi. Amma iki dəfə də artıq bundan da bugün də ümumiyyətlə içəri buraxılmır. Demək, oyun davam edir. Biz sizdən fahiş edirik ki, məhkəmədə olan prosesləri hakimin əgər ittiham verəcəksə, biz düşünürük ki, ədalətli qərar olacaq. Yenə də ümid sonda ölər. Əgər ittiham qərarı veriləcəksə, hakimin verdiyi qərarları fahiş edirəm ictimailəşdirin. Görün nə qədər absurd, nə qədər açıq şəkildə saxtakarlıq eləyirlər. Qoy ictimaiyyət görsün. Yəni bunlar nəyə qulluq eləyirlər, adam başa düşə bilmir. Yəni bu qədər Allahsızlıq. Qanundan qorxmurlar, bəs Allahdan qorxmurlarmı? Necə düşünə bilirlər ki, biz bu yolla kiminsə balasını öldürəcək, kiminsə balasını şərləyəcək və bu yolla pul qazanacaq, gedib balamıza verəcək, balamız yiyəcək, xoşbəxt olacaq. Necə fikirləşə bilirlər? Hansı məntiqdən fikirləşə bilirlər?